sizden artık dərəcədə xahiş edirəm. Bütün televiziya kanallarına mənim uşağımı zorlamaqla tuturmuşuq. Uşağımın nə cür demə deyə də bilmirəm. Xahiş edirəm bu işi işmarsın. Sən mənim uşağımı eləyən, başqasının da uşağını eləyən. Bunu açıqlayın ki, qoy millət bilsin ki, belə bir insanlar bu şəhərdə qalmasınlar, çıxsınlar. Çıxıb getsinlər. Mənim bu kəndi, mənim uşağımı mundarlayan adam bu kətdə qalmasın. Çıxsın, artıq dərəcədə xahiş edirəm. Bu işə baxsınlar. Baxmasalara özümü öldürəcəm. Necə mənim uşağımı mundarladılar, onların da uşağının cəzası çəkilsin. Mən o uşağın nənəsiyəm, o uşağı mən saxlayıram. Oğlum da həmətə gedibdir. O uşağı necə lazımdır, əziz əkün, saxlayıb bütün bu vaxta qədər. Hazırlığa gedibdir, hazırlıqdan gələndə necə olub, yəng eliklərimi, necə zor tədbiq eliklər bilmirəm. Nə yolla mənim nəvəmi aparıb ona salıblar, o da məlum deyil mənə. Biz o düşük kət sakin, az yaşlı qızın başını açıb, şantaj ediblər. Yani bizim də tərəbbüsümüz də özümüzün uşaqlarımız da var, qızımız da var. Bugün buna ciddi tədbir görülməsə, sabah biz öz uşaqlarımızı məktəbə necə göndərə bilərik? Bizim bu dəqiqə balalarımız ordudadır. Vətəni torpağı qoruyur, yoxsa qayçın gəlsin burada belə şərəfsizlərlə müharibə aparsın. Məsələdən xəbərdar olan Bərdə rayonu icra hakimiyyətinin başçısı, polis şöbəsinin rəisi ailəyə baş çəkib. Bu utanc verici hadisə ilə əlaqədar kadrlardan çəkilməsini istəməyən dövlət məmurları sadəcə olaraq günahkarların öz cəzasını çəkəcəyini bildiriblər. Gənclərdir, yığışıblar. Biz de onları başa salırız ki, dövlətimiz var, dövlətçiliyi gözləmək lazımdır. Yuxarı istansalara məlumat vermək lazımdır ki, bundan ciddi məşğul olsun. Bizim haqlı işimiz yerinə yetirilsin. Şikayət təmin olunsun. Verilən sözləri dinləməyən və ya bəlkə də nəticəni gözləməyə səbiri çatmayan kənd sakinləri adı çəkilən üç gənclərdən birinin evinə hücum çəkiblər. Qarşı durmada xəsarət alanlar olsa da, yaşana biləcək bədbəxt hadisənin qarşısını hadisə yerinə gələn hüquq mühafizə orqanlarının əməkdaşları vaxtında alıblar. Qeyd edək ki, hadisənin rayonun hansı kənddə baş verdiyini və zorakılığa məruz qalan qızın adını etik qaydalara görə çəkmədik. Hazırda zorakılıqda şübhəli bilinən gənclər Bərdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb və cinayət işi açılıb. Biz də mətbuat adına həmin ailənin hüququnun müdafiəsi üçün məsələni diqqətə saxlayacağıq. Hoş gördük, tanışdınız.